Nəsə dostlar, görək Tahir Kərimli nə deyir? Milli Şuranın mitingi cəmiyyətdə xaosu demokratik imic yaratmaq naminə Azərbaycanda qarşılıqlı daha da artıra bilər. Milli Şuranın aprelin 21-nə təyin edilməsinə zərurət yoxdur. Siyasi məhbus adlandırdıqları şəxslərin azadlığa buraxılması özlərinin şəxsi təşəbbüsüdür. Bu sözləri Pravda açıqlamasında Milli Məclisin İnsan Hüquqları Komitəsinin sədri müavini Tahir Kərimli deyib. Deputat bildirir ki, kütləvi tədbirlər keçirmək konstitusiyada nəzərdə tutulan hüquqdur. Hər kəs, hər təşkilat bundan istifadə edə bilər. Bunun üçün yerlər ayrılıb verilə bilər. Amma bilmirəm, Milli Şuranın mitingi nə dərəcədə baş tutacaq? Qanunda kütləvi tədbirlərin keçirilməsinə icazə verilən yerdəmi ya yox? Hazırki halda mitingə ehtiyac yoxdur. Çünki qaldıqları məsələləri mitingsiz də həll etmək olar. Milli Şuranın mitingi cəmiyyətdə xaosu dırnaq işarəsində demokratik imic yaratmaq naminə Azərbaycanda qarışıqlığı daha da artıra bilər. Hələ ki, pandemiya şərtləri, karantin rejimi bitməyib. Sərhədlər də buna görə bağlıdır. Karantin rejimi şəraitində buna icazə veriləcəkmi? Şübhə edirəm. Deputat Tahir Kərimli, millət vəkili Tahir Kərimli aprelin 21-nə Milli Şuranın mitinginə etiraz olmadığını duyur, daha doğrusu çatdırır. Nə vaxt bunlar müraciət edibmi, etməyibmi? Mən düşünmürəm ki, pandemiya şəraitləri, şərtləri, daha doğrusu karantin rejimi bitməyib deyə mən inanmıram ki, hətta nəzərdə tutulmuş, yəni dövlət bilirsi ki, hər hansı bir aksiya üçün müxalifətin bir yerə toplaşması üçün yerlər ayrılıb, amma karantin rejimi və pandemiyan şərtləri ilə bağlı deputat da deyir ki, şübhə edirəm ki, icazə veriləcək, yoxsa yox. Dostlar, demək, söhbət aksiyadan düşmüşkən, yəqin bilirsiniz, Azərbaycanda sakitçilik mövzusunda nə mənada dostlar? Dünən Beynəlxalq Valyuta Fondunun Azərbaycan haqqında bir maraqlı açıqlaması vardı. Görüm, indi tapa bilsəm, onu sizə diqqət sizə çatdıracam. Azərbaycan dünyanın 7 ən cəlb edici investisiya ölkəsindən biridir. Baxın, dostlar, dünyanın 7 ölkəsindən biridir. Bunu Xalq qəzeti, Azərbaycan qəzeti, Səs qəzeti yaysa, fikirləşərsən ki, şübhə var da inanmaq. Amma artıq Beynəlxalq Valyuta Fondu hesabatında Azərbaycanı dünyanın 7 ən cəlb edici investisiya ölkəsindən biri elan edib. Azərbaycanın valyuta ehtiyatları xarici borcundan bir neçə dəfə yüksəkdir. Azərbaycanın valyuta ehtiyatları xarici borcundan bir neçə dəfə yüksəkdir. Bir çox ölkədə qeyri-sabitlik, devalvasiya, yüksək inflyasiya baş alıb getdiyi bir vaxtda ölkəmizdəki siyasi və iqtisadi sabitlik, əlverişli biznes və investisiya mühiti Azərbaycanı xarici investorlar üçün etibarlı ölkəyə çevirib, əlbəttə alıcılıq qabiliyyəti də önəmli faktordur. İqtisadçı Erşad Məmmədli deyir ki, bir tərəfdən ictimai-siyasi spektrda həyata keçirilən tədbirlər faktiki olaraq ölkəmizin bir sabitlik adasına çevirməsinə şərait yaratdı. Bu da investisiyaların cəlb nöqteyi nəzərindən olduqca önəmlidir. Digər tərəfdən sosial-iqtisadi bloka nəzər yetirdikdə biz görürük ki, son illər ərzində, xüsusilə son 6 il ərzində sosial sahədə aparılan islahatlar
nəinki əhalinin geniş kateqoriyalarının sosial rifahının yüksəldilməsinə, həm də daxili bazarın stimullaşdırılmasına, daxili bazara təkənə nail olmaq üçün bizə yeni imkanlar açdı. Bu, önəmli şərtdir, çünki xarici investor ölkəyə sərmayə qoyanda onu ilk növbədə düşündürən məqamlardan biri zəmanət məsələsidir, ölkənin maliyyə vəziyyətidir. Torpaqlarımızın işğaldan azad edilməsi isə həm Azərbaycan nüfuzuna, gücünə inam, həm də ölkəyə investisiya cəlbi imkanları artıb. İndi Azərbaycan, Qarabağ və Zəngəzura xarici investorların cəlb istiqamətinə fəal iş aparır və bu məqamda Beynəlxalq Valyuta Fondunun Azərbaycanı 7 ən cəlb edici ölkədən biri elan etməsi xarici investorların ölkəyə daha inamlı gəlişinə şərait yaradacaq. Ölkəyə birbaşa investisiya qoyuluşu isə rəqabətliyi daha da artıracaq, beynəlxalq bilik və texnologiyalar gətirəcək, onları marketing siyasətini öyrənəcək, onların ixraz potensialımız da artacaq. Dostlar, bu hesabat Beynəlxalq Valyuta Fondunun hesabatı idi. Yəqin ki, Beynəlxalq Valyuta Fondu haqqında məlumatınız var. Və Azərbaycanı dünyanın ən cəlb edici investisiya ölkəsindən biri elan edib. Azərbaycan adına buna sevinməyə dəyər. Bu, beynəlxalq təşkilatdır. Xüsusən də Qərbin, Avropa Birliyinin, Amerikanın Azərbaycana son zamanlar siyasətinin hansı formada olduğunu bilirsiniz. Belə bir məqamda, belə bir hesabat əlbəttə dövlət adına uğurdur. Və dostlar, iqtisadçı Natiq Cəfərlidən bir statuslar ölkə iqtisadiyyatı ilə bağlı. Maraqlı bir statusdur. Deyir ki, Natiq Cəfərli deyir ki, ölkədə hökumətin iqtisadi komandasının bərbad işləməsi haqqında illərdir ki, yazırıq, danışırıq, amma qarşı tərəf normal izah açıqlamalar vermir. Rəqəmlərlə, dırnaq içərisində rəqs edir, özünə nə sərf edirsə, o məsələləri vurgulayır. Son illər Azərbaycanda qeyri-neft sektoru sürətlə inkişaf edir, tezisini bizə sırmağa çalışırlar, amma elə özlərinin rəsmi rəqəmləri mənzərini açıq göstərir. Sitat, Dövlət Statistika Komitəsinin rəsmi məlumatına görə 2024-cü ilin yanvar-fevral ayında qeyri-neft qaz məhsullarının ixrazı əvvəlki ilin eyni dövrü ilə müqayisədə faktiki qiymətlərlə 30,1%, real istifadə 36,9% azalaraq cəmi 455 milyon dollar təşkil etmişdir. Yaxşı, bəs hanı bu qeyri-neft sektoru necə inkişaf edir ki, ixrazı keçən ilin ilk ayına nisbətən 37% azalıb. Bazarıqsız iqtisadi komanda bunu necə izah edəcək? Hələ mən keçən il Azərbaycanı MDB ölkələri arasında ÜDM artımına görə sonuncu yer tutmasını demirəm. Ümumdaxili məhsul. Bu məsələyə görə cavabdehlik daşıyanlar sustular, normal izah verə bilmədilər. Göz görə-görə ölkə iqtisadiyyatını tənəzzülə aparırlar. Təşəbbüskarlıq, yeni ideyalar yox, vergi gömrük siyasəti bərbad. Nə isə, deyə Natiq Cəfərli yazıb. Dostlar, siz də fikirlərinizi yaza bilərsiniz, səsləndirə bilərsiniz Natiq Cəfərlinin fikirləri ilə bağlı. Davam edirəm. Dostlar, çox xahiş edirəm. Bəyənin, paylaşın. Dostlar, ötən həftə kanalla bağlı bilirsiniz. Problemlər oldu, şikayətlər çox oldu. 90 gün yenə də sarı kart. Ona görə də çox xahiş edirəm, bəyənin, paylaşın, ancaq bəyənmə işarəsi yazın, fikirlərinizi bölüşün ki, aktivlik artsın. Və görək, digər deputatlarımız hansı mövzunu izah etmək istəyirlər. Deputat Fazil Qəzənfəroğludan bir açıqlama var dostlar. Pravdaz açıqlamasında bildirir ki,
Azərbaycana gərginlik fonunda hələ ki özünü qoruma instinkti ilə hərəkət edir, dünyada baş verən proseslərin arxa planında qalmağı bacarır. Bu da uğurlu xarici siyasətlə bağlıdır. Buna görə də hazırki prosesi necə Azərbaycanın əleyhinə çevirmək olar sualı barada düşünülür. Birinci nömrəli məqsəd də daxili sabitliyin pozulmasıdır. Bunun üzərində daha çox başdan sındırırlar. Fazil Mustafa Pravdaza açıqlamasında bildirib. Deputat hesab edir ki, hazırki dövr Azərbaycan xalqından olduqca məsuliyyət tələb edən bir dövrdür. Çünki elə məsələlər var ki, məsuliyyətsiz davranış ölkənin bütün qazandıqlarını tam sıradan çıxara bilər. Çalışmalıyıq ki, bu cür davranışlara ümumiyyətlə yol verilməsin. Azərbaycan öz tarixinin bəlkə də ən sistemli ardıcıl sabitlik dönəmini yaşayır. Bu dönəmi daha çox faydamıza, iqtisadi inkişafımıza çevirməli, cəmiyyətin sosial tərəqqisinə sərf etməliyik. Bu baxımdan bir sıra məsələlər var ki, onları mütləq ciddi nəzərə almalıyıq, deyə Fazil Mustafa danışır. Dostlar, yəqin ki, mən bugün bu barədə danışacağım. Demək,